Bu işıqfor bu yolda quraşdırılmamışdan qabaq, bu yolda demək olar ki, yol nəqliyyat hadisələri çox olmuşdur. Yəni, bədbəxt hadisələrin sayı çox olub bu yolda. Yəni, son 3-4 il olardı bu işıqfor burada quraşdırılıb. İşıqfor quraşdırılandan sonra demək olar ki, burada hadisələr tamamilə minimuma inmişdir. Rəsmi olaraq da müraciət eləmişik, şifahi müraciətlərimiz də olub, amma heç bir nəticəsi yoxdur. Svetofor bir ay yarımdan çoxdur, işləmir. İşləmir, burada faciələr yaranır, pis olur, adam keçə bilmir yolun arasında, maşınlar gəlir, bərk gedir. Svetofor olmayanda əziyyət çəkirdik. Svetoforu qoyandan sonra biraz rahatçılıq idi. Biraz yoxa xeyləb, çox rahatçılıq idi. İndi yenə xarab olub, yenə əziyyət çəkirik. Keçə bilmirik, maniyə yaranır, qəzalar olur, başa düşsünüz. Çox adamlar, çox insanlar burada məhvulub gedir. Bir svetofor yoxdur özü də ki, gələn əllə qoyur üstünə, sürür o yana, sürür bu yana. Gözləyirsən, nə piyada keçə bilir, nə bir dənə kətdən çıxan maşın məsələn keçə bilir. Maşınlar gözləmirlər, həm bizim üçün çətindir. Gəlsən, avar olursan, yarım saat qalırsan burada. Sağdan gələn gözləmir, soldan gələn gözləmir. Lənkəran rayonunun Gəlmətü qəsəbəsi ərazisində quraşdırılmış svetofor obyektinin iş rejimində yaranan problemdən xəbərdarıq. Svetoforun işləməməsinə səbəb ərazidə aparılan qazıntı işləri zamanı nizamlayıcını qidalandıran elektrik naqillərinin zədələnməsidir. Məsələ diqqət mərkəzindədir və nəzarətə götürülüb. Yaranmış nasazlıq tezliklə aradan qaldırılacaq. Hərəkət iştirakçılarından müvəqqəti çətinliyi nəzərə alıb, söz gedən ərazidə daha ehtiyatlı olmağı, təhlükəsizlik qaydalarına əməl etməyi xahiş edirik.